Kim həyatın necə istəyirsə, belə də rahat yaşamalı. Mən belə düşüncədə olan adamam. Amma? Amması başqadır. Əgər o adam, siz dediyiniz incə adam, Elton John'dursa, əgər o Zəki Murendisə, mən o qədər adlar çəkə bilərik ki, düz deyil. O sənətkardır. Amma həmən o incə adam incə olduğuna görə, əllərin populyarlaşırsa, məşhurlaşırsa, baxın da, bax, elə adamlar bəlkə televizyonda olmayıb, videolarını qoyurlar, bir saat populyar küçüyə gedir, camal olanı çəkəcəkdir. İlk olaraq, yəni bu mənim şəxsi prizmamdandır, bu beyinləri silmə hərəkətidir, yoxsa... Bu yaranıb hərəkət o vaxtı Space telekanalının rəhbəri Eldar Namazov idi. Eldar Namazov həm də rəhmətli Heydər Əliyevin köməkçisi, müşaviri idi. Və o dedi ki, bəs hər bir aparıcının bir işarəsi olmalıdır. Deyir, onu, o Amerika aparıcılarının hansısa bir elementi olur ki, o element ölkədə tanınır. Əl hərəkətidir, göz vurmaqdır. Kəmran bəy, bu ideoloji təbliğat, siyasi kariyera və bir də ki, Kamran Həsənli və şovmen. Bu ciddi müzakirələrdə bu şovmen sizi haradasa, yəni müəyyən mənada yapışıb sizə. Bu sizə mane olmayıb heç vaxt? O obrazın mahiyyəti Azərbaycanda düzgün anlanılmayıb. Amerikada doğulub bu, təəssüf ki, Azərbaycanda rəhmətə gedib. Amma doğulub orada. Şovmen. Şovmen kimdir? Şov göstərən adamdır. Mən, bilirsiniz, ingilislər kimi, ingilislər bizə kimi, mən elə insanın özünə deyirlər də. Arxaik bazı sözlərində, hətta yaxınlıq var ingilislərlə bizim arasında. Şovmen. Və bu, görürsünüz ki, Amerikada o şovmeni fikirləşiblər. Şov göstərir. İnsanları problemlərdən, həyatda olan məişət problemlərindən aralamalıdır. Onun zarafatları olmalıdır. Yəni, şovmen televiziyada ən güclü personajdır. O, həm yumor hissiyatı, həm fəlsəfi düşüncəsi, həm musiqi hissiyatı, taktisi, rəqsi, sonra siyasi bilgisi, tarixi bilgisi, bunlar hamısı bir adamın içində olmalıdır. Bunu Amerika fikirləşir. Bunu nə finlər, nə... Bir məhsul çıxardırdı ortaya. Ümumiyyətlə, zarafatı ilə, o tikanlı zarafatları ilə əyrəsikləri cəmiyyətdə deməlidir, amma zarafatla bunu deməlidir və siyasətçilərlə də onların rangında danışmalıdır, alimlərlə onların rangında danışmalıdır, rəqqaslarla onların rangında danışmalıdır və Amerikada böyük şovmenlər var, tarixə düşmüş şovmenlər var. Ona görə də o düşüncədə olan ölkədə şovmen adı bu bütün peşələrdən üstündür. Məsələn, Türkiyənin özündə, Türkiyə və Amerika bilirsiniz də həyat tərzini qavrayıblar. Əgər siz Türkiyədə desəz ki, filankəs ünlü şovmendir, istəyirsiniz dövlət başçısı olsun, istəyirsiniz həkim olsun, istəyirsiniz bir profesor ya da sürücü olsun, deyəcəklər, ooo, öyləmi? Aa, tamam, qardaş. Yəni, bu, o çox Məhməd Əli Ərbin ola bilər, Okan Bayırqan ola bilər, kim olur olsun da, onlar öz ölkədə az olurlar, 3-4 nəfər olurlar. Baxın, Türkiyə kimi ölkədə, 80 milyonluq ölkədə 3-4 şovmen alı çəkə bilərsiniz. Rusiya 140 milyonluq ölkədə, yanaşı qoysa Yakubovic, Urqan, yəni 3-4 nəfər. 3-4 nəfər. Çünki o çətindir ki, bir, o parametrlər bir adamın orqanizmində olsun, həm düşüncəsində olsun. Azərbaycana gəlib keçəndən sonra, onun üçün deyirəm, burada rəhmətə gedib. O şovmen obrazı bizə əks mahiyyət başlayıb daşımağa. Bizim Azərbaycandakı televiziyada olan aparıcıların içində bir dənə şovmen yoxdur. Bunlar şovmen deyirlər. Ona görə bizdə şovmen sözü tamam tərs. Bir çox obrazlar, kimi təkcə şovmen deyir ki, bir çox obrazlar var ki, bir çox peşə sahibləri var ki, bütün dünyada hörmətlidir. Musiqiçi. Baxın, bu musiqiçi. Böyrümüzdə Ermənistana baxın. Biz onu savaşdayıq, onlardan düzdür. Biz onların davadayıq. Bizim savaşımız təkcə torpaq savaşı deyil. Ermənilər baxın, bizim yediyimiz yeməyə gələr. Bizdən oğurlayıblar, o başqa məsələdir, o başqa mövzudur. Axırı Gürcüdən oğuramayıblar ki, Farsdan oğuramayıblar, bizdən oğurlayıblar. Yəni, seviblər, oğurlayıblar da onu. Musiqi, o ağzını açmayınca mahnı başlasın, intrası geçsin, bilməyəcəksən erməni yoxsa bizimkidir. Gürcün olsa biləcəksən, Farsı biləcəksən, Türkü biləcəksən, onu bilməyəcəksən. Bizim davamız təkcə, həm musiqi davamız var, qışqırırıq balaban bizimdir, nə bilim, sarı kəlim bizimdir, o da bizlə mübahisəyə girir. Onun həmən o milli psixologiyasında musiqiçi üst təbəqənin adamıdır, üst. Bizdə atalardan deyir ki, qızı öz başına qoysan ya zurnaçıya gedər, ya halvaçıya gedər. Bax, qüsur oradadır. Bizim milli mental qüsurlarımızdır. Artıq möhürü qoydular orada. Qoydular. İkisi də halal zəhmətlə qazanır. Zurnaçı da, qardaş, sənə çox rəqs çalır da bu.
Bəs bu sənin üçün rəqs edirsən də sənə sevinç gətirir, şənlik gətirir, düzdür? Halvaçı da sənin üçün halva, şirinlik verirsən də ikisi də sənin üçün keyf verirlər. Biz musiqiçiyə elə baxırıq. Zorlaşı kimi baxırıq. Ona görə də şoumenə. Sonra da elə baxırıq, şoumenə də elə baxırıq. Onu həmən psixologiyada. Onu şoumen deyir ki, "O, sən dünən gün siyasət mə deyildir ona." Bəzən görsə kommentdə yazır. "Dünən toyda axı, get toyda axı, sən belə." Bu toyda oxuyanları, toyda buna gülməli şeydən, bunu əyləndirən insanlara hörmət eləmir. Çünki özü özünə şəxsiyyət kimi hörmət eləmir. Özü musiqiçiyə üstdən aşağı baxırsa, özü özünə də, öz sənətinə də, öz tarixinə də elə baxacaq. Heç tarixi bilgisi olmayacaq onun. Problemlər burdadır Kamran, mənim adaşım. Neçə il televiziyada işləmisiniz? 20 ildə, 21 ildə. 20 ilin televiziyacısına büyünləri televiziyada yer yoxdur. Heç birinə bıraxmıram. Siz standartlara cavab vermirsiniz, yoxsa ki bu televiziya yeni standartlar düşünüb özündən? Orada mən özümü danlayıram, mən deyim sizə nə üçün. Haradasa 23 il bundan əvvəl həmən Eldar Namazov və Sevil xanım mənə dedilər ki, 2 həftədən sonra efirdəsiniz siz. İctimai, siyasi və belə bir veriliş olsun, tema olsun. Orada mövzu olsun, danışın. Siz danışmağınız daha yaxşı alınır sizdə. Amma yoxdur, musiqi, mən deyim, musiqisiz olmayacaq bizdə. Gəlin ki, janrı birləşdirək, talk show ilə şovunu birləşdirək. Dedilər, siz nə istəyirsiniz eləyin. Adı nə olacaq? Dedilər, nə istəyirsiniz eləyin. Mən əlaçsız qalıb bu balaca studiyada, indiki İçəri şəhər metrosunun özbəyüz binada, qədimi bir binada, bir məktəbə deyildi o vaxt space-də. Çox balaca bir otaqda Azərbaycanda ilk canlı efir şov verildi mənə. Mən əlaçsız qalıb, o sizin sadə fikirləşdim. Əlaçsız qalıb sizin sadə fikirləşdim. Çünki orada başqa şey fikirləşmək mümkün deyil. Sizin saat, yəni bir saat, canlı efir, iki kreslo, musiqi, iki dənə stul qoydum, kreslo yox, bax belə kreslolar da yox idi. İki stul qoydum orada, iki dənə belə şam ağacına oxşayan taxtadan belə rəng şey qoymuşlar. Onu artıq alından çıxırdım mən. Başqa yeri yox idi, çıxmağa bir dəli idi, yox idi, oradan çıxan. Və başladım qonaqla. Birinci veriş mənim yadımdadır. Brilliant Dadaşova ilə bir dini xadimi çağırmışdım. Verişin adı, mövzusu da açıq-saçıq geyim idi. O dini xadim öz fikirlərini deyirdi. Brilliant Dadaşova da sənət səhnə adamıdır, öz fikirlidir. Camaşaçılar filanlar, balaca yerə yığdım onları. Gələndə qışqırırlar, Amerikan üslubudur, amma balaca yerdə. Və o veriş tutdu. Niyə özümü qınayıram? Çünki o fikirləşdiyim, əlim yandı da fikirləşdiyim və məcburi fikirləşdiyim o konsept indiyə kimi qalıb bizim efirdə. Mənim özüm ki, qoyulurlar kənara, gənə həmən kreslo, gənə həmən musiqi, həmən oxuyanlar, mövzunu məhv eləyiblər, bizdə heç olmasa bir nəsə müzakirə gedirdilər. Yəni, özüm qınayıram ki, bunu o vaxt sən fikirləşmirsən, bunlar özləri içində fikirləşə bilmirlər, yəni. Səni kənara qoyub ilişiblər, sənə sizin sağdı var. Hansı şey açırsan kanalı, hamısında o sizin sağdın kopyasıdır da, pis kopyasıdır. Gənə kreslo, oxuyan bu pencəklə çıxır, bir görsən bu kanaldaydı, iki saat sonra görsən o kanaldadır. Orada oxuyur, heç o mövzuya da danışmır, elə nəsə danışırlar, belə boş-boşda, hə, necəsən, gəlmirsən. Əslində, burada sizi biraz qınayım. Fikriniz də mənə məlumdur, etmək istədiyiniz də mənə məlumdur. Toylar kralında əslində bu məsələni siz qabartmışsınız. Ki, baxın, bizim qismətimiz var. Amma siz niyə axı bunların zövqünə güvəndiniz? Bizim işimiz xalqa ağıl öyrətmək deyil. Biraz vasitə olduz da. Yox, əksinə, əksinə. Əgər toplum 1 milyon, baxın, Azərbaycanda indiyə qədər heç bir kəmə bilirdim ki, o şeyə gəlib çıxacaq, bəlkə dəfələrlə, başqa operatorlarla bunu danışmışıq, amma gəlin bir də danışaq. Azərbaycanda... Yox, mən ona açmaq istəmirəm. Yəni, burada mən sizi qınadığım mövzu bir siz nədir? Bir də ona görə qınayıram ki, siz bu millətin zövqünü bilirdiniz ki, onlar altı dildə sərbəst danışan qisməti yox, yəni sənəti olan qisməti yox, manafı seçəcəklər. Bir az rəvac verməsəydiniz. Rəvac verməmişəm, mən siz diqqətli onu görür, mən nə deyirəm. Bu güzgüdür televiziya. Siz özünüzü orada görürsünüz. Və siz əgər manafın əleyhinəsizsə, Manaf 1 milyon 600 min SMS yığıb. Yaxşı SMS-dir. Heç vaxt Azərbaycanda televiziya verilişlərində belə bir şey olmayıb və bundan sonra da olmayacaq. Heç vaxt olmayacaq. Rusiyada, Türkiyədə əyərlən 1 milyon 600 min SMS yığılsa bir nəfərə. Mən proyekt ərzində demirəm, mən bir nəfərdən danışıram. Deməli, bu layihə maddi cəhətdən ən uğurlu layihələrdən birincisidir. Bu bir. İkinci. Səs verən mən deyiləm, sizsiz. Və mən sizə məntiqi yekunlə halda olduğunuzu göstərirəm. Gəlin də, mən heç vaxt manafın o janrın əleyhinə, oxumanın əleyhinə deyiləm. Mənim
düşündüğüm musiqi başladı. Mən uşaqlıqdan Pink Floyd'dan, Rolling Stones'dan, Deep Purple'dan böyümüş adam. Başa düşürsünüz. Amma bu sizsiz. Siz de məni günahlandırırsınız. Bu sizsiz, siz. Sizi niyə günahlandırıram? Mən sizə deyim niyə günahlandırıram. Keçən dəfə məsələn bir yoldaş əsaslandıra bilmədi. Mən başa düşürəm siz nə edəmsiniz. Mən sırf başa düşürəm mən ki, başa düşənlər üçün güzgünü qoydum, baxın. Baxın. Siz güzgünü qoydum, baxın. Və sadəcə olaraq amma qıcıqlandırır da məni qıcıqlandırır ki, güzgüyə baxanların sayı gör kimlər çox oldu. Mən sizə ancaq televiziyanın apardığı siyasətin nəticəsində Azərbaycan xalqının musiqi düşüncəsinin yarandığı o mənzərəni göstərirəm axırda. İndi siz bir dənə baxın qaydın sizin sahada, düzdü. Yəni öz adıma danışıram da. O qismət mənim işimdə çıxır. O orada çıxmayıb, o sizin sahada çıxır. Musiqi meydanında çıxıb ortalıqda. Axtarıb tapmışıq onu. Orada çıxıb Hüseyin Dərya. Orada çıxıb Orxan Qarmon ifaçısı. Orada çıxıb Tünzalə, orada çıxıb Abbas. Hə? Orada bir siz kimlər çıxıb? Birinci dəfə efirə çıxıb. O yetirmələri bir ağa qoyub məni toylaq rəylə günahlandırmaq bu yaxşı iş deyil. Yox, günahlandırmaq yox, heç bir halda. Yəni biz yox, qınamaq da, qınamaq. Qınamaq. O sizin saat dövründə kimlər kitlər, kitlər yaranırdı. Sizin saata görə yox, o təbliğata görə. Bizim o təbliğata görə. Məsəl üçün Rüfət Mehdiyevin öz mahnıları vardı. O orijinal bir oxumaq tərzi vardı, düzdü. Bir dəfə gəldi, mənə deyir ki, mən rusca mahnı oxumaq istəyirəm, oxu. Bakı rusçasında. Paydom. Zdu s tobой nas davno, şey, друзья, antika mahnında dedi. Ya, deyəm, oxu, moda minəcə. Gəl mənim verişimdə oxu. O da ilk dəfə orada çıxır. Rüfət Mehdiyev ilk dəfə bizim verişdə çıxır. Tünzalə stilisi, həm cazdı, həm estradlı stildi başa düşdü. Ay günün mahnıları. Göründən gözəl idi. Konsertler, hərəsinin özün fanat ordusu vardı. Agünün öz fanat ordusu vardı. Zülfiyyə Xanbabayevin öz fanat ordusu. Hüseyin Dəryanın öz fanat ordusu. Və onlardan sonra axırda güzgünü qoydunuz ki, siz busuz. O güzgünü o vaxt qoydum ki, o 5 illik məni ki, 5-6 illik atdılar qırağa. Başa düşdünüz. Bütün verilişlərdə. Bilərəkdən edim də anladım. O məqsədə yox. Mən bunu deyirdim. Öndü. Və sonda bütün kanallarda mən kənara qoyub, aynəs ki, tabe deyildi o kanalların konseptində. Mənə ki, dəvət elədilər aynəsə. Vahid Allah şahidi. Aynısının sahibi. Vahid, o proyekt üçünüz teklif olunur. O proyekt belə teklif olunur. Özlərin bir ofisi var idi Nərimanov heykəlinin yanında. İclas vardı içəridə. O Vahid bəy belə öyrəşmişdi ki, iclasda müəyyən hierarxiyayla insanlar iştirak edirlər. Müəyyən. Yəni ki, biz aparıcı orada iştirak eləmir. Mən biraz şahıqdan birisiz, biraz da emətçana aldım. Gəldim qapını açdım, girdim içəri. Gəldim açdım qapını içəri, vay, bəy belə baxdı. Ay, bu qutu, bu zival suda. Söz deyil bu orada. Orada da bir nəsə direktor vardı, cavan oğlan idi. Başqa kanallarda indi bir saat direktor işləyir o. Cavan oğlan idi. O durdu stolunu mənə verdi, stolunu. Dedi, bu smatik idi, direktor stolu da yox, vidushim. Belə dedi. Mən sadəcə yaşdan böyüyəm onunla. O, cavan uşaqdır da. O getdi stul gətirməyə. Balaca otaqda stul yox idi. Dedi, mən belə bir proyekt təklif eləyə bilərəm ki, o milyon gətirə bilər bugün. Amma içəridən öz dediyimi də istəyirəm eləyim. Axırıncı veriliş olacaq bu. Jüridə Akif İslamzadə oturacaq. Və son yaxşı oxuyanların, bizim janrda oxuyanların da dəvət edəcək. Mirşahin dedi ki, ola bilməz. Biz elə bir şey eləmişik. Xalq artisi desən, belə bir şey vardı. Heç bir şey milyon filan da gəlməyib. Yəni siz dəvətlədi, təklif elədiniz də oldu da. Dedim bu milyon gətirəcək. Sonra iclasda o milyon gətirəndən sonra, milyonlar gətirəndən sonra proyekt Müşahin bizim mənim onunla münasibətim həmişə yaxşıdır. Həmişə də açıq danışmışıq. O iclasda dedi ki, mən səhv eləmişdim. Proyekt milyon gətirdi. Televiziyanın proyekti milyon gətirir. Söhbət milyonlardan gedir. O vaxtı bir SMS 80 qəpik idi. Dollardan 78. Dollar 78 idi. Amma biz orada göstərdik ki, bugün televiziyanın sizin yaratdığınız musiqi bir heç kim o janrın əleyhinə deyil. Mən ümumiyyətlə bütün janrların yaşamasının tərəfindəyəm, rəqabət. Amma siz əgər televiziyanı çevirirsinizsə, özlə deyirsiniz ki, cəmaat buna baxır. Siz cəmaatın dalıca getməməlisiniz, siz cəmaatı arxanızca aparmalısınız. Televiziyanın gücü odur. Mən onun üçün deyirəm, Amerikada icad olunub belə. Ondan sonra nə oldu? Tüm verişlərimi yenə bağladılar və çalışdılar ki, ümumiyyətlə
elə hava salsınlar ki, televizyon salıblar da kamera. Və çox maraqlıdır ki, məsələn, ümumiyyətlə, showman deyəndə qarşımıza, gözümüzün önündə görən kimlər gəlir. Böyle alfa, kişi xarakterli, üzünə baxanda testosteron qoxusu gələn insan. Daha çox incə və estrogeni çox olan aparıcılarla sizə əvəz ediblər. Yəni, sizcə bu özü də bir siyasət deyildimi? Bilirsiniz, Kamran, bu bütün sualların hamısının tarixi aspektdən cavabı var. Hamısının. O, nə sual versəz, tarixi aspektdən cavabı var. Mən ksenofob adam deyiləm. Və kim həyatı necə istəyirsə, belə də rahat yaşamalı. Mən belə düşüncədə olan adamam. Amma? Amması başqadır. Əgər o adam, siz dediyiniz incə adam, Elton John'dursa, əgər o Zəki Murendisə, mən o qədər adlar çəkə bilərik ki, düz deyil. O sənətkardır. Amma o ancaq elə odursa və o olduğuna görə ortalığa çıxırsa. Bəla orada. Mövzu budur. Siz bir gün Türkiyədə gedin Zəki Murendin əleyhinə danışın, sizi çox pis qınayırlar. Güzəllər siz o. Zəki Murendin günəşdir. Sənət günəşidir. Başqa, siz onun başqa o özəl həyatı heç kimə o millət o hala gəlib çatır. Türk milləti çox yüksək millətdir. Baxın, o İslami dəyərlərlə, o milliyyətçi dəyərlərlə onlar o məqamları yaxşı bilirlər. Çünki o bir Bizansın içində yaranmış sintetik, sintez, ya da sintetik yox, sintez bir millətdir. Başqa, siz o Türk qəhrəmanlığı ilə Bizans düşüncəsi, Roma mədəniyyəti, olan hamısı burada sintez əmələ gəlib. O çox böyük bir toplumdur. Amma burada həmən o incə adam incə olduğuna görə əllərin populyarlaşırsa, məşhurlaşırsa, baxın da, bax, elə adamlar bəlkə televizyonda olmayıb, videolarına qoyurlar, bir saat populyar kişi gedir, cəmal olanı çəkəcəkdir. Həmən o konsept, Rusiyadan gələn konsept, hansı ki, showman, bəli, siz dediyiniz kimi, bəlkə də çapqın olmalı showman. Belə də bu obraz belədir də. Məsələn, Yakubovic neçə yaşı var, 80-dən keçirib də yaşı, düz deyil. Onun yanından bir gözəl xanım keçsə, məsələn, showman da, indi Yakubovic bir dənə bığın belə eləsə, heç kim onu qınamayacaq. Çünki o showmandır. Bu adamın təbiəti budur. Belə olmalıdır. Bəli. Belə olmalıdır, o energetik olmalıdır, bu şəkildə belə ki olmalıdır. İncə insanlar haqqında Kamran bəy çox incə fikirlər söylədi. Amma anlayana. Hə, yəni bir insanın həyatı, seksual həyatı, bilmirəm onun hansısa intim həyatı, onun həyatıdır özü bilər. Biz onun dərdini çəkəsi deyirik ki, Allah onu elə yaradıb, bizi belə yaradıb. Mən onların gənc deyirəm, o zümrənin heç vaxt uşaqlıqdan elə, çünki mən kiməm ki ona əleyhinə olum? Tanrı yaradır bizi. Biz Tanrını sevən, Tanrını inanan adamlarıq. İnanan adamlarıq. Hər öz həyatını necə istəyir, elə də yaşayır. Və o həyata müdaxilə eləməyin də özünə ədəbsizlik sayıram. Mən o ədəbsizlikdir. Bu, əgər böyük sənətkar olsa, doğrudan da sənət günəşi olsa, nə fərqi var ki, kimdir? Hə, siz şovmenləri deyirsiniz, tamamilə doğrudursunuz. O obraz belə fikirləşir. Bu, energetik olmalıdır, hərəkətdə olmalıdır. O, bilirsiniz necə o... Bol testosteronlu biri. Hə, testosteronlu biri olmalıdır, onu təbliğ eləməlidir. Bilsə, ona baxan gənclik hansısa çalışmalıdır ki, onun kimi belə... Bu, belə, Amerikada belə icad olunur. Başa düşürsünüz, o başqa cür ola bilməz o. Burada öldü. Mən danışdıqlarımı kimsə, hansısa mənim təfəkkürümün belə məhsulu kimi qəbul edə bilər. Mən faktlardan danışıram. O televiziya bu millətə xidmət eləməlidir. Və televiziya, kimsə deyirsə ki, internet çıxdı, televiziya öz missiyasını yerinə yetirdi, qutardı, elə deyil. İnanırımsa, kino çıxanda elə bilirlər teatr olmayacaq. Teatr çıxanda, ortalığa çıxanda. Elə bilirlər ki, artıq dramaturja əsərə heç kim oxumayacaq, teatr və geri baxacaq. Hər janrın, hər sənətin özünün yükü var, gücü var. Kino çıxanda teatra deyirlər, indi televiziya çıxanda deyirlər, daha kinoa gedə olmayacaq, da kino televiziyada göstərirlər. Amma bir başqa estetikadır. Kino teatra getmək, yeni filmlərə baxmaq, o popcorn var, araba gəldi bizə. O bir mədəniyyətdir, onu düşünüblər. Sovet də düşünmüşdü, Sovetin də kinosunda marojuna satırdılar, dondurma satırdılar, ortaqda, o da bir estetikadır. Televiziyada bir estetikadır. İstənilən ingilis, istənilən alman, İstənilən Mongol. Bu saat inkişaf eləmiş bir dövlətdir Mongoliya. Tam demokratik ölkədir. Bilirsiniz, Mongoliyada böyük iqtisadi yüksəliş var. Gəlib oteldə, Bakının gözəlliyi, işıqların içində qərq olan, bilirsiniz, o yeni binalar, küçələr, bilməm, bu kaktuslar üstündə adlarını yazırıq, nə bilim, palmalar filanlar. O oteldə bir dənə televizor açıb görürsə ki, nənələr ərə gedir, orada çox eybəcər, belə olduqca eybəcər bir mənzərə var. O elə biləcək biz eləyik. Bu sualdan sonra heç bir sual vermirəm ki, sonuncu fikir ağımızda Kamran bəyin fikri qalsın. Bizim haqqımızda gələn qonaqlar nə düşünürlər televiziyaya baxanda? Çox sağ olun. Mən təşəkkür edirəm Kamran, uğurlar.